Artıq yarım ildir ki, Azərbaycanda toyların keçirilməsinə qadağa qoyulub. Bir çoxları toyların keçirilməsi barədə müxtəlif variantlar təklif etsə də, operativ qərargah bu barədə heç bir qərar qəbul etməyib. Bugün Azərbaycanda Məhərrəm ayı başladı. Məhərrəm ayı bitdikdən sonra noyabr ayında Azərbaycanda toyların keçirilməsinə icazə verilə bilərmi? Pravda.az-ın xəbərinə görə, bununla bağlı danışan deputat Bəhruz Məhərrəmov bildirib ki, qəbul etsək də etməsək də toylar Azərbaycanda mülki dövriyyənin hərəkət verici amillərindən sayılır. Şadlıq evləri, orada çalışan texniki heyət, musiqiçilər, müğənnilər, bunlar bütövlükdə çox böyük bir sektordur. Toyların keçirilməməsi böyük bir kütlənin güzaranına təsir edir. Eyni zamanda biz ciddi adət-ənənələrin mühafizə edildiyi, patriarxal düşüncənin üstünlük təşkil etdiyi ölkəyik. Etiraf edək ki, toysuz qız vermək, ailə qurmaq düşüncə tərzi bizə yaddır. Hətta bunun dini və mənəvi tərəfini həll etsək, nikah və kəbin olsa belə valideyn övladının toyunu arz edir. Əlbəttə, bütün bunların fonunda 7 aydır ki, ölkədə toy mərasimlərinin təxirə salınması nəticəsi ötüşmür və ötüşməyəcək də. Bu yalnız insanların maddi durumlarına yox, eyni zamanda demoqrafik göstəriciləri də təsir edir. Amma anlamalıyıq ki, bugünə qədər alternativimiz olmayıb. Günə 600 yoluxma fəlakətə gedən yol demək idi. Proses o cür davam etsəydi, səhiyyəmiz bunun altından qalxa bilməzdi. Üstəlik nəzərə alanda ki, yoluxmaların böyük qismi məclislərdə baş tutur, ənənəvi qaydada keçirilən toylar böyük fəsadlara yol aça bilərdi. Bu baxımdan Nazirlər Kabinetinin mövqeyi tam anlaşılan və doğru idi. Deputat qeyd edib ki, artıq əgər iaşə obyektləri açılıbsa, restoran və kafelər bəlli məhdudiyyətlərlə fəaliyyət göstərirsə, marketlər ağzına qədər insanla dolub boşalırsa, oxşar və hətta biraz daha ciddi məhdudiyyətlə açıq havada toylarını da bərpa etmək olar. Təbii ki, ənənəvi qaydalardan, formatdan söhbət gedə bilməz. Operativ qərargahın özünün müəyyən etdiyi konkret önləyici tədbirlər almaqla ciddi nəzarət altında toy şənliklərinin təşkili barədə düşünməliyik. Əlbəttə, riskli məsələdir və bu sahədə yekun qərarı səhiyyə işçiləri, adiyyəti sahənin mütəxəssisləri və sosioloqların rəyini nəzərə almaqla hökumət verəcək. Düşünürəm ki, məsələyə müsbət yanaşıla bilər. Lakin unutmayaq ki, vətəndaşlardan da çox şey asılıdır. Açığı son günlərin statistikası artıq narahatlıq doğurmağa başlayıb və əgər biz məhdudiyyətlərin tamamilə aradan qaldırılmasını, toy mərasimlərinin bərpasını arzularıqsa, pandemiya şəraitinin diktə etdiyi qaydalara əməl etməklə yeni sərtləşdirmə tədbirlərinə rəvac verməməliyik. Lotuqulunun ölümündən sonra kriminal aləmdə onun taxt tacına sahib olmaq uğrunda müharibəyə hazırlıq başladı. Pravda.az xəbər verir ki, kriminal aləmdə Lotuquli kimi tanınan Nadir Səlifovun öldürülməsindən sonra Rusiyanın Sverdlovsk vilayətinin kriminal dünyası müharibəyə hazırlaşır. Lotuqulinin sağlığında Sverdlovskda çox böyük nüfuz olub. Onun ölümündən sonra isə vilayətdə kriminal hakimiyyətdə dəyişiklik və birincilik uğrunda müharibəyə hazırlıq gedir. Kriminal aləmdəki müharibə 90-cı illərdəki kimi olmayacaq. Necə ki, Rövşən Caniyevin ölümündən sonra qanunu oğrular Lotuqulunun nəzarəti altına keçərək ona ödənişlərini etdilər. Lotuqulunun ölümündən sonra isə bu aləm öz yeni sahibini gözləyir. Qulinin yerinə isə 3 nəfər iddialıdır. Bunlar kriminal aləmdə İya Sverdlovski kimi tanınan və Rusiyanın cinayət aləminin lideri Ded Xasanın yaxın qohumu 47 yaşlı qanunu oğru Georgi Akoyev, Avto kimi tanınan və hazırda Ukraynada yaşayan 65 yaşlı Avtandil Kabaşavitsi və 39 yaşlı Çeçen Əhməd Dombayevdir. O, kriminal aləmdə Əhməd Şalinski kimi tanınır. Yeni növ koronavirus infeksiyası ilə mübarizə tədbirlərində iştirak edən tibb işçilərinin əmək haqlarına müddətli əlavənin müəyyən edilməsi barədə Nazirlər Kabinetinin qərarında dəyişiklik edilib. Pravda.az-ın məlumatına görə, qərara əsasən yeni növ koronavirus infeksiyası ilə əlaqəli əmək şəraitinə görə dövlət tibb müəssisələrində çalışan işçilərin əmək haqlarına müddətli əlavə iş vaxtına mütənasib olaraq 2020-ci il oktyabrın 1-nədək olan müddət üçün ödəniləcək. Qeyd edək ki, bu müddət 2020-ci il iyulun 1-nədək müəyyən edilmişdir. Unutmaq olmaz ki, koronavirus ən azı 1-2 il, bəlkə də daha çox bizimlə birlikdə olacaq. Bunu Ümumdünya Səhiyyə Təşkilatının Azərbaycan nümayəndəliyinin rəhbəri Handi Harmancı deyib. O bildirib ki, peyvəndin tapılması üçün ümid var, ancaq hələ ki ortada sübutlar yoxdur. Peyvənd tapılsa belə hər kəsə çatması uzun vaxt tələb edə bilər.
Buna görə gigiyena qaydalarına əməl etməliyik. Bunlar edildiyi halda ölkələr ümumi olaraq ölkənin qapadılması, sərtləşdirilmiş karantin rejimi yerinə bölgələrdə, kəndlərdə ayrıca tədbirlər görərək bu xəstəliklə mübarizəni davam etdirə biləcəklər. Ümid edirik ki, bundan sonra Ümumdünya Səhiyyə Təşkilatı bütün ölkələrə ümumi qapatmalar deyil, yoluxma davam etdiyi yerlərdə lokal qapatmalar həyata keçirərək bu xəstəliklə mübarizəni davam etdirə biləcəklərini tövsiyə edəcək. Azərbaycan da hazırda rəng sistemi tətbiq edərək bəzi rayonları digərlərindən xəstəliyə yoluxma halına görə daha yüksək riskli sayır. Bu bölgələrdə daha sərtləşdirilmiş tədbirlər tətbiq olunur. Bu baxımdan Ümumdünya Səhiyyə Təşkilatı həyata keçirilən tədbirləri doğru hesab edir. Daşınmaz əmlakın dövlət reyestrindən elektron çıxarışın məzmunu təsdiq edilib. Bunu İqtisadiyyat Nazirliyi yanında Əmlak Məsələləri Dövlət Xidmətinin yanında Daşınmaz Əmlakın Dövlət Reyestri Xidmətinin rəis mavini, rəis vəzifəsini icra edən Nigar Alimova deyib. Prezident İlham Əliyevin 18 avqust 2020-ci il tarixli fərmanı ilə elektron çıxarışın məzmunu təsdiq edilib. Daşınmaz Əmlakın Dövlət Reyestri haqqında qanun edilən dəyişikliyə əsasən 2019-cu ildən etibarən çıxarışlar kağız formada deyil, ərizəçilərə elektron formada təqdim olunur, deyə o bildirib. Alimovanın sözlərinə görə, hüquq sahibi hüquq müəyyən edici sənədlərlə birlikdə daşınmaz əmlakın dövlət reyestrinin ərazi idarələrinə müraciət edir və bu müraciətlər əsasında daşınmaz əmlak üzərində hüquqların qeydiyyatı həyata keçirilir və çıxarış hazırlanır. Çıxarış hazırlandıqdan sonra isə hazır sənədlər elektron qaydada hüquq sahibinə ötürülür. Qeyd etmək lazımdır ki, əgər daşınmaz əmlak üzərində hüquqlar alqı-satqı müqaviləsi əsasında əldə olunursa, bu zaman ərizəçinin müvafiq reyestr strukturuna yaxınlaşmasına zərurət yoxdur. Notariuslarla aparılan onlayn inteqrasiya əsasında həmin alqı-satqı müqaviləsi və avtomatik generasiya olunan ərizə göndərilir reyestr strukturuna və bunun əsasında müvafiq çıxarışlar hazırlanır. Çıxarışların göndərilməsi qaydasına gəldikdə isə Nigar Alimova vurğulayıb ki, ərizəçilərin müraciət zamanı qeyd etdikləri mobil nömrələrinə çıxarış hazır olduqda SMS bildiriş göndərilir. Bu SMS bildirişdə həm çıxarışın hazır olması, həmçinin müvafiq linkə daxil olmaqla hazır olan çıxarışı əldə etmək və çap etmək imkanı yaradılır. Sonuncu fərman nəinki elektron çıxarışın məzmununu və orada göstərməli olan məlumatların dairəsini müəyyən edir. Həmçinin çox mühüm digər tapşırığın icrası da həvalə olunub. Belə ki, bu fərmanla 2006-cı ildən 2019-cu ilədək dövrə əhatə edən intervalda verilən kağız çıxarışlar, yəni mülkiyyət və digər hüquqları təsdiq edən sənədlərin elektron şəkildə transformasiya olunmaqla onların elektron hökumət informasiya sisteminə yerləşdirilməsi tapşırığı verilib. Alimova onu da qeyd edib ki, kağız çıxarışların məhv olması, itməsi halları ola bilər. Bu halda əvvəlki dövrlərdə əgər yeni çıxarışın əldə olunması üçün polis orqanından arayış, qəzetdə elan tələb olunurdusa, yeni dəyişikliyə əsasən yalnız ərizə ilə müraciət olmaqla qısa müddət ərzində elektron şəkildə çıxarışları əldə etmək mümkün olacaq.